Əziz izləyicilərimiz, sizə bir sual verəcəm. Zəhmət olmasa sualın cavabını kommentlərdə yazın. Deməli, bir neçə ətir adları deyəcəm ki, bu ətir adları Azərbaycanda hansı adla satılır? Birinci növbədə Louis Vuitton Limensight. Kim bilsə ki, bu Azərbaycanda hansı adla satılır, qeyd eləsin. İkinci ətir Bulgari Emperor. Üçüncü ətir Alexander G. Morning Musk. Dördüncü ətir, dördüncü nəyə daha subhanallah. Neyse, yadıma düşsə o birisi videoda deyirəm. Bu üç ətri Louis Vuitton Limited, Bulgari Empire və Alexander G. Morning Musk. Bu üç ətri hansı adla Azərbaycanda satırlarsa, onları rəy bölməsində zəhmət olmasa bilirsinizsə yazın, biz də bilək, cəmat da bilsin.